ibrahim ecmain min elan ila liqai yevmiddin. Dördüncü iradı da bu. Əzab-ı əbədi bərai qonahani məhdudi ki, dər incahan irtikam mişəvəd. Əbədi əzab ki, məhdud günahlardan ötəri ki, bu dünyada mürtəkib olunur. Yəni, bu dünyada əmələ gələn məhdud günahlardan ötəri əbədi əzab çıqını ba ədli ilahi sazıqar əst. Allahın ədaləti ilə necə uyğun gəlir? Məlum. Pasux inəs ki, bunu əvvəldə də demişdik də, biraz qabağda da dedik. Ya o birə qayıt da dedik. O birə qayıt da. O birə qayıt da. Pasux inəs ki, cavabı budur ki, beyni əmali nik və bəd və beyni padaş və keyfəri uxrəvi no irabitey illiyyət vücuddarət. Yaxşı əməllə pis əməlin axirət cəzası ilə mükafatının arasında bir illiyyət rabitəsi növü vardır. Bir növ illiyyət rabitəsi vardır. Məlum, yəni yaxşı əməllə mükafat cəzanın, pis əməllə də əzabın arasında illiyyət rabitəsi vardır. Yəni, necə dünyada maddi aləmin arasında illi və məluli rabitələr var idi. Hər hansı bir maddi şey, bir maddi şeyin nəyinəsə səbəb olurdu. Eyni ilə bunun kimi də özdə, indi biri deyər ki, axı burada maddi idi, maddi. Məsələn, toxumu əkirdin, bitki çıxırdı. Maddədən maddə əmələ gəlirdi. Biz deyirik ki, heç yerdə biz sübut eləməmişik ki, ya bizə sübut eləməyiblər ki, rabitə ancaq maddi ola bilər. Qeyri-maddi rabitə ola bilməz. Bu iddianı heç kim deməyib, heç bir elm də sübut eləmir. Rabitə müxtəlif cür ola bilər. Dünyanın əməl, dünyada olan əməl, günah, hər hansı bir savab, bunlarla da axirətdəki cəzab, mükafat, ondan sonra əzabın arasında nədir? Bir növ illiyyət rabitəsi vardır. Ki, bir vəsili vəhi ilahi kəşf və bir mərdum quşizət şudə. Sözdə Allahın vəhiyinin vasitəsi ilə kəşf olunub və cəmatın da qulağına çatdırılıb. Və həmçinan ki, dər incəhan bəzi cinayət, mucib asarı şumu tulani mişəvət, ha belədir bu dünyada da cinayətlərdən bəziləri uzun şuma pisliyə səbəb olur, uzun bir pis əsərə səbəb olur və məsələn, kurkərdən çeşmi xud ya digəran dər yek ləhzə, məsələn, bir ləhzədə adam özünün ya bir başqasının gözünü kör eləməliyici, dər yek ləhzə əncam meyirəd. Bir ləhzədə, bir andan olur, əmələ gəlir, amma nəticəyi an tapayan ömr idamı midarəd. Amma nəticəsi ömrün axırına qədər nəyir? Davam eləyir. Məlum, görsən də bununla da onun arasında bir dənə bir növ illiyyət rabitəsi nədir? Mövcuddur. Həmçinin qunahanı bozur ki, həm daray asar yuxrəvi cavidanəz. Ha belədir, böyük günahlarında nədir? Yuxrəvi olan əbədi əsərləri vardır. Və əgər kəsi vəsaili cobranı anhara dər həmin cihan fərahım künəd, əgər bir şəxs onların təlafisinin cobranının, yəni aradan aparmağının vasitələrini bu dünyada hazırlasa, məsələn, tövbə eləsə, məsələn, biri tövbədə olar. Hə? Ya məsələn, əməllərin qəzasını əmələ gətirmək, ondan sonra məsələn, pislik eləyibsə cəmaata bax qaytarıb yaxşılıq eləmək, haqqın nası nə bilim, neynəmək, axırda bunlar kimi. Asar-ı suyu anta əbəd, damən girivey, fərahim nə künət kim hədə eləməsə, hazırlanmasa, məsələn, tövbə eləməsə, onun pis əsəri əbədə qədər, axıra qədər damən girivey xahət şud, onun ətə yaxasını tutacaq. Və həman qune ki, kurmandan insan tapayan ömr və vəsili yek cinayəti ləhzəyi ha belədir. Bir dənə insanın ömrünün axırına qədər kör qalmağı bir ləhzə cinayətin vasitəsilə münafat-ı ba ədli ilahi nədarət, Allahın ədli ilə
heç bir münafatı yoxdur. Eyni ilə də bir saat bir dənə qətlə mürtəkib olan adamın əbədi cəhənnəmdə qalmağının da Allahın ədaləti ilə heç bir ziddiyyəti yoxdur. Mübtəla həmçinin belə mübtəla şüdən bir əzab əbədi həm dərəsəri qunahanı bozur ki, münafatı bu ədl-i ilahi nə xahiddaş. Necə bir adamın bir ləhzədə gözünün çıxması ilə əbədi dünyada görməkdən məhrum olmağının Allahın ədaləti ilə bir ziddiyyəti yox idi. Əbədi əzaba mübtəla olmaq da bir dənə böyük günahın vasitəsi ilə onun da Allahın ədaləti ilə heç bir ziddiyyəti yoxdur. Zira nəticəyi əməlis ki, şəxsi qunahkar agahane bir an iqdam kərdir. Çünki o bir dənə əməlin nəticəsindədir ki, günahkar adam agahane surətdə nə edibdir? Ona əməl edibdir. Məlum? Yaxşı. Bu da bunların cavabı. İkinci hissəni başlayırıq. İkinci hissəmiz nübüvvət bəhsidir. Dərəmədi bər məsailü nübüvvət. Əvvəldə bir dərs, para dərs nübüvvət məsələlərinə giriş ünvanında bəhsimiz olacaq. Ki, siftəsində də onun bir müqəddimə oxuyacaq. Ardıcan bu bəxşdə bəhslərindən hədəfimiz nədir? Onu oxuyacaq. Sonra ardıcan da başqa məsələlər gələcək. Bismillahirrahmanirrahim müqəddimi. Danistim ki, əsası tərin məsaili ki, bər şəhər şəxsi aqili bayad anharı həlkunəd, bildik ki, ən əsas məsələlər ki, hər ağıllı bir insan onu həll eləməlidir, tabi təvanət yezindəki insani və xirət pəsənd daşlı başad, həll eləməlidir ki, tabir dənə insani həyat və əqil qəbul eləyən, əqil bəyənən həyata malik olsun, ibarət əst əz, aşağıdakılardan ibarətdir. Bunu əvvəldə oxumuşduq, demişdik ki, bir dənə aqil adamın ağıl qəbul eləyən və insani həyat keçirtməyindən ötəri hər bir dənə ağıllı adam bir neçə dənə məsələ həll eləməlidir. Məlum? O məsələlərdə aşağıdakılardan ibarətdir. Bir, təsdir cəhan və insan əskiyisdir. Bu məsələni, cəhan binini həll eləməlidir ki, əvvəldə oxumuşduq. İnsanın və dünyanın varlığı kimdəndir? Və tədbir və idarəyi anha bedəsli çəkəsizdir. Dünya və insanın idarə və tədbiri kimin əliyləndir? İki, elə... Bu bir. İki, hər sərəncami zindəqi və məqsəd-i nihai insan qucasıdır. Həyatın sonu və insanın nədir? Son məqsədi haradır. Məlum. Üç, ba təvəccüh beniyazi ki, hər insani bəray şunaxdən rahi səhi zindəqi darət, hər bir insanın səhi, həyatın səhi həyatın səhih yolunu tanımaqdan ötəri hər bir insanın ehtiyacına diqqət etməklə o səhih yolu getməkli ilə besəadəti həqiqi və kəmali mətlubəş verəsəd öz həqiqi səadətinə və mətlub olan kəmalına yetişsin, çevəsili, təzmüşüdi, bəray təhsilin, şınaxt, vücud darət. Bu yolu tanımaqdan ötəri, tanımağı, bu tanışlığı, bu yolu tanımağı hasil etməkdən ötəri, hansı təzmin olunmuş vasitə mövcuddur? Başa düşdünüz? Zəmanətlənmiş. Onu bir dəfə də tərcümə eləyək. Hər bir insanın düzgün həyatın yolunu tanıyıb və onun vasitəsi ilə nəyib, gedib həqiqi və səadətə və mətlub olan kəmala yetişməsindən ötəri hər bir insanın lazım olan ehtiyacına, bax, bundan ötəri ehtiyacına diqqət eləməklə neynirdik? Əsasən, deyirdik ki, nədir? Hansı vasitə ki, zəmanətlənmiş bir vasitədir? Neynəyəcək?
insana bu şınaxtı, bu yolu tanıtdıracaq və dər ixtiyarı çəkəsəniz. Və özü də bu təzmin olunmuş yol o proqram kimlərin ixtiyarındadır? Məlum. Cümlə məlum oldu ya, oxuyayım bir də. Məlum yoxdur. Pasuxu sahibi in porsuşa həman üsulü siqanəsdir. Bu üç dənə sualın səhih cavabı elə o üsulü siqanədir. Üç dənə üsul ki, əvvəldə demişdi, tohid, məad, nüvvətəsdir. Ki, əsri tərin əqaidlər həmi ədiyan asımanı bir şumar mirəvət. Bütün asımanı dinlərdə nədir? Ən əsaslı əqidələrdən sayılır. Ki, birinci tohiddir, yəni insan və dünya kimin tərəfindən yaranıbdır? İkinci məaddır, yəni insan və dünyanın sonu və nihai məqsədi haradır? Üçüncü də ki, bu yol ki, insanı aparıb son məqsədinə çatacaq, yəni əvvəldə birləşdirəcək məbdəyinə kimləndir ona. Sonra da aparıb çıxardacaq o məqsədə həmin zəmanət olunmuş yolda nübüvvət yoldur. Məlum. Dərnəxostin bəxşi əz inkitab bəbərrəsi məsaili xudaşınası pərdaxdın. Bu kitabın birinci bəxşində hissəsində Allah tanımaqlıq məsələlərinin təhqiqinə məşğul olduq. Və bəyin nəticə rəsidim ki, həmi afəridəqan həsti xudra əz afəridəqari yeqani dəryaf midarəd. Və bu nəticəyə yetişdik ki, bütün yaradılmışlar öz varlıqlarını öz yaradanlarından alırlar. Və həməqi təhdi tədbiri həkimani o həstən və hamısı da o varlığın həkimani olan tədbirinin altındadılar. Və heç qudam dər heç şəni və dər heç qari və dər heç zaman və məkani biniyaz əz o nisdən və heç birləri də heç bir şənidə, yəni heç bir mərhələdə və heç bir işdə və heç bir zaman və məkanda ondan ehtiyacsız deyillər. Məlum. İn mətalibrə babərahin əqli isbat kərdim. Bu mətləbləri əqli burhanlarla sabit elədik. Və tozih dadim ki, in qonə məsailrə tənha əzrahi əqli mitəvan isbat kərd. Və izah deyilədik ki, bu cürə məsələləri ancaq əqli yolu ilə nə eləyə bilərik? İspat eləyə bilərik, əqli yolu ilə ispat eləyə bilərik. Zira istidlal təəbbüdi və istinad bi kəlamı xuda hengam-ı səhiyyəsi ki, vücudu xuda və suxəni bi bəniz etibarı an suxən badəli ilə əqli sabit şüde başa. Çünki Allah Ta'ala təəbbüd yolu ilə istidlal eləmək, yəni məsələn, Peyğəmbər deyir qulaq asda, buna təəbbüd yolu dedik də. Təəbbüd yolu ilə istidlal eləmək, Allahın kəlamına istinad eləmək o zaman səhih olur ki, Allahın varlığını və onun sözünü və o sözün etibarını əqli dəlilinə nəyək? Subut eləyək. Ondan sonra onlar nə olur? Qəbul olunası olur. Suxəni veyvəniz hanı, çinancı istinad bir suxəni peyambər və imam mütəvəqqif bər isbat-ı nübüvvət və imamət və hücciyyət-i suxənani işanəs. Necə ki, Peyğəmbər və imamın da sözünə istinad eləməkli bağlıdır nübüvvət və imamətin və onların sözlərinin hücciyyətinin isbatına. Gərək əvvəldə imamət adında bir vəzifə subut eləyək, nübüvvət adında bir vəzifə subut eləyək, onların mövqeyin və onların vəziyyətini tabırtdıraq. Sonra bir nəfərin imam ya peyğəmbər olmağını subut eləyək. Sonra da subut eləyək bundan sonra ki, və bir adam ki, gəldi bu məqama çıxdı, onun sözü nədir? Höccətdir. Ondan sonra deyək ki, nədir? Üç dəfə denən olmasa və belə. Belə, pəs əsl nübüvvətraniz bayət badəlil əql ispat kərd. Pəs nəticə bu yerə gəldi, çıxdı, əsl nübüvvəti də gərək əqli dəlil ilə, dəlil əql ilə subut eləyək. İmamətdə əqli dəlilə o qədər ehtiyac qalmayacaq. Düzlü istifadə eləyəcək lazım olan qədər. Amma üçün imamət fəriyyat nübüvvətdəndir, yəni nübüvvətin davamıdır, ya nübüvvətin üstünə gələn bə vəzifədir. Elə o nübüvvət sabit olmaqdan o da sabit olur. Məlum bir şeyin binasını sabit elədin, da üstün də
Tikdiyin üstü də asandı və yaxud da ki, hökuman tikilməlidir, olmalıdır. Hani? Bəs əsli nübüvvətlə necə bayad badəli ilə əql ispat kərd. Hərçənd bəd əz ispatı həqqaniyyəti Qur'an-ı Kerim itibə, hə? İspat, hərçənd bəd əz ispatı həqqaniyyəti Qur'an-ı Kerim itibənim təfsili məsadirə əzim mənbəy ilahi istinbat künüm. Həmsinin təfasili mə adra bayad əzrahi. Əzrahi vəhi. Yo, az rahi vəhi səhv düşüb, az rahi əqlidir. Sonra, qulaq alsın, hərçənd bəd əz ispatı həqqaniyyəti Qur'an-ı Kerim, hərçənd Qur'anın həqqaniyyətini subut eləyəndən sonra, mitəbanın təfsili məsailirə əz im mənbə ilahi istinbat künim. Eləyə bilərik o məsələlərin təfsilini elə bu ilahi mənbədən, yəni vəhi yolu ilə neynəyək? İspat eləyək. Həmsinin təfasili məadra bayad əz rahib vəhi sabit kərdir. Eyni ilə də məadın təfsillərində gərək neynəyək? Vəhi yolu ilə subut eləyək. Amma əvvəldə o məadın özünün də əqli yolu ilə subut olmağı lazımdır. Ona görə də mənim kitabım, sizin kitabınızdan düzdür. Gərək əvvəl əsl nübüvvəti əqli yolu ilə sabit eləyək. Hə, o məsələlərin, təfsillərin, genişliyin, filanın, bəsməkanın neynəyə bilərik? Hə, o vəhy yolu ilə neynəyə bilərik, izah eləyə bilərik, necə ki, əsl məadı da gərək əqli ilə qəbul eləyək. Təfsirin hə, deyəcək ki, məsələn, xuzuhu fəqullu olsun, məzəhi məsəllu olsun, məfi silsilətin zəruha zəruha səbuna sirah fəsluku. O cüz'iyyatıdır ki, atacaqlar telmanı ora, sonra zəndirib dolandıracaqlar ki, bu beşdə neynəcəklə kefir. Hə, və belə, badəli əqli və həm pəs, nə oldu? Məadrə bayad əz rahib vəhi sabit kəd, əgərçi əsli məad həm badəli ilə əqli və həm badəli ilə nəqli qabili ispat əz. Baxmayaraq ki, əsli məad özü dəlili əqli ilə və dəlili nəqli ilə ispat olunasıdır, amma elə biz məadın özünü müsəlmanlar əqli dəlilə ehtiyacı yoxdur müsəlmanların. Elə Quranı qəbul eləyən məadı oradan qəbul eləyir. Amma Məsihi ki, deyir, mən Quran qəbul eləmirəm, ona gərək nə olsun? Onda gərək, bəli, elə olsun. Məlum. Bənabərin, bəray təbiyyini, məsaili, indubəxş, nübüvvət və məad, mitəvan, nüxust, əsli məad və əsli nübüvvət və badəli ilə əqli ispat kərd. Buna əsasında bu iki dənə hissənin, yəni nübüvvət və məad hissəsinin məsələlərini bəyanına yətəri əvvəldə əsli məad və əsli nübüvvəti əqli dəlilə ispat eləyirik. Və hənqami ki, nübüvvəti Peyğəmbər İslam və həqqaniyyəti Qur'an-ı Kerim bir subut rəsid, elə ki, Peyğəmbər İslamın nübüvvəti və Qur'anın həqqaniyyəti subuta yetişdi, təfasili məsaili hər du bəxşirə bər əsası məzamini kitab və sünnət təbiyin kərd. Eləyə bilərik, hər iki şeyin, bu iki bəxşin demək olar ki, nübüvvəti, subut oldu, hər iki bəxşin məsələlərini təfsilli şəkildə Qur'an və sünniyənin məzmunlarına əsasən bəyan eləyə bilərik. Vəli, nəzər beyin ki, təfkiki məsaili bəxşi ha əziki digər bəray amuziş münasibtər və dilinişin tərəst, amma buna əsasən ki, iki dənə bəxşin məsələlərini bir-birindən ayırmaqlıq öyrənməkdən ötürü münasib və ürəyə yatandır. Ma həm tibqi rəviş-i sünnəti, biz də elə ümumi o köhnə qaydaya əsasən nüxus bir bəyan-ı məsali nübüvvət, əvvəldə nübüvvətin məsələlərinin bəyanına və sifəs bir bəyan-ı məsali məadmi pərdazım. Sonra da məadın məsələlərinin bəyanına başlayırıq. Və əgərdər bəzi əz məvarid, niyaz bir mətləbi bud ki, bayad bədən sabit şəvəd, əgər indi bəzi yerlərdə də bir mətləbə ehtiyac oldu ki, gərək sonradan sabit olsun. Neynəcək? An mətləbi moridini yaz, dər istidlalıra və ünvan əsli mozu mipərdazım. Həmin o istidlalda ehtiyacımız olan mətləbi əsl mövzu ünvanı ilə qəbul eləyəcək, ta dərcay xudəş bir ispat verəsəd. Yəni, bir dənə elə mövzunun adını qoyacaq, həmin şey yerində gəlsin, nə olsun? Sabit olsun. Və sallallahu aləm səyyidina və nəbiyyina və alihi tahirin.